Kimyaterapiye kabul edirəm. Daha doğrusu birini kabul etmişəm. Geceden ağrılarım başlayıb. Bir qaz haber verir ki, bu sözleri emektar artist Tünzalə Əliyeva ona qalsa verilişinə telefon bağlantısı zamanı söyləyib. Həftənin əvvəli müayinəyə gedəndə pis haber aldık. Həkimlerim belə məyus oldu ki, bu xəstəlik niyə məndən əl çəkmir? İndi də ağciyərimə yayılıb.